Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin ala nebiyina Muhammed ve ala alihi ve sahbi ecmaîn. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehlibeyti, ashabların üzerine olsun. Uca Allah Teala bizleri ilim öğrenmeyi müvaffak eylesin. Tek allamtani enneke rahim. Ey ilahım, sen bana öğrettin ki sen rahimlisin, merhamet sahibisin. Subhanallah. Allamtani ya Allah. Ey Rabbim, sen bana öğrettin ki enneke rahim. Sen rahimsen, rahmansan. Rahmetin her şeyi ihat edip. Ve enneke terhamuni rahmeten. Sen bana rahmetini indirirsen ki, rahmetine bürürsen ki, la yudrikuha aqlil beşeril el mahdud. Yani beşer ağlı bunu dərk edə bilməz. Veya mənim küsurlu az elmim bunu anlaya bilməz. Sən rəhmətini gözümlə görmək istəsəm, bunu bacarmaram. Və əntə arhamu bi min nəfsi. Sən mənə nəfsimdən də rəhimlisən. Sən mənə anamın qəlbindəki rəhmət vermisən, anamdan da mənə rəhimlisən. Subhanallah. Sən məni yarattın, mənə əzab vermək üçün deyil, məni bədbəx etmək üçün deyil, sən məni yarattın ki, mənə rəhm edəsən. Sən məni yarattın ki, sən məni əbədi rəhmətin cənnətinə daxil edəsən. Amma mən deyir, cahilliyim ucbatından sənin əmrlərinə asi oldum, müxalif oldum. Və yaxud da nəyə görə asi oldum? Nəfsimdə olan pisliyə görə. Çünki insanın nəfsi insana əmmaratın bissu pis şeyləri öyrədər. Bununla bərabər fə innəkə tərhəmuni, sən mənə yenə də rəhm edirsən. Heç kimsə mərhəmət qapısını açmayanda və mən həyatımın bütün anlarında sənin rəhmətini hiss edirəm. Bu rəhmətinlə yaşayıram. Hətta mənim nəfəs almağım belə sənin rəhmətini nəfəsimlə belə, nəfəs almağım belə sənin rəhmətindir. Mən bu rəhmətini hiss edirəm. Liənnəkə Allah, çünki sən Allah Ər-Rahim, rəhimsən, Əl-Cəvvad, səxavətlisən, kərimsən. Fəsubhənəkə mən ərhamək. Ey Rəbbim, sən nə qədər rəhimlisən. Allah da buyurur Quran-ı Kerimdə, Və rəhməti vəsəət kulli şey. Rəhmətim hər şeyi bürümüşdür. Ərəf surəsi 156-cı ayə. Ona görə də qiyamət günü barəsində baxın Quran-ı Kərimdə oxuyanda nə buyurur Rəbbimiz? وَنُخْرِجُ لَهُ يَوْمَ الْقِيَامَةِ كِتَابًا يَلْقَاهُ مَنْشُورًا Qiyamət günü hər kəsin əməl dəftərini ortaya çıxardacaq, özünə verəcək. Ona deyiləcək, اِقْرَ كِتَابَكَ كَفَى بِنَفْسِكَ الْيَوْمَ عَلَيْكَ حَسِيبًا Oxu kitabını və sənin kitabın əməl dəftərin sənin bugün hesaba çəkilməyinə kifayətdir. Subhanallah. Düşünün, bax bu yerini çox gözəl düşünün. Həqiqətən də çox önəmlidir. Deyir ki, əgər düşün ki, ənnə Allah cəal hesabəkə fi edik. Qiyamət günü Allah təala sənin öz hesabını sənə vermiş olsa, yəni sən öz nəfsinə hesaba çəkib hökm verəcəksən. Fəəntə təqbəlu həsənətik. Sən əlbəttə savab əməllərini qəbul edərsən, günahlarından keçərsən, silərsən, günahlarını bağışlayarsan və günahlarını örtərsən və sonra öz nəfsinə hökm verəcəksən. Ya cənnətliyəm, ya cəhənnəmliyəm. Əgər insana belə bir şey fürsət verilmiş olsaydı. Sonu nə olacaq? Baxın, bu hədisi dinleyin. Nə deyir Peyğəmbərimiz s.ə.v? İnna Allaha yudnil müminə. Allah tərəf qiyamət günü bir möminə yaxınlaşacaq və onu örtəcək ki, Allah onun danışığını başqaları eşitməsin. Fəyəqul, belə deyəcək, Ətə'rifu zəmbə kəzə, filan günah etmişdin, filan günah etmişdin, xatırlayırsan, bilirsən, qul deyəcək ki, bəli, ey Rəbbim. O zaman ki, günahlarını qəbul edəcək, təsdiqləyəcək, və rəə fi nəfs ənnəv həlik. O zaman insan deyəcək ki, öz nəfsində mən həlak oldum.
İnsan nə hökm verdi özünə? Həlak hökmünü verdi. Lə iləhə illallah. Subhanallah. Düşünün. Öz nəfsinə nə hökm verdin? Günahlarını görəndən sonra mən həlak oldum. Amma sən düşün ki, Əl-Cəbbar, Əl-Əziz, İzzətli, Uca Allahın qarşısına dayananda Fəbənət ləhu ni'amallah tətra Allahın nimətlərini sən görəndə ki, Allah sənə nə qədər nimətlər vermişdi. Hansı ki, bu Rəbbin unudulmağa layiq deyildi, sən onu unuttun. Və həmçin sənin Rəbbin, Əl-Məlik, hər şeyin sahibidir. O günah edilməyə layiq deyildi, amma sən günah etdin. O zaman insan öz nəfsinə nə hökm verəcək? Həqiqətən də cəzaya layiqdir. Baxın, əgər insanın hesabı özünə verilmiş olsa qiyamət günü, insan günahlarını görəndən sonra öz nəfsinə nə hökm verəcək deyə Allah Qur'an-ı Kerimdə nəfsində deyəcək ki, mən həlak oldum. Amma baxın, rəhim olan uca Allah nə deyir? Sətərtü ya aleykə fid dunya. O günahlarını bu dünyada örtmüşdüm. Və nə əğfiruha ləkəl yom. Bugün o günahlarını bağışlayıram. Və onun əməl dəftərini verəcək ona sağ əlindən. Baxın, insan öz nəfsinə hökm versəydi, nə demiş deyəcək? Həlak oldum. Amma Allah isə deyir ki, mən o günahlarını örtdüm, bugün isə bağışlayıram. Amma kafirə, münafiqə gələndə nə deyəcək? Həuləllədinə kəzəbə alə rabbihim. O kəslər ki, Rəbbini təkzib etdilər, iman gətirmədilər. Ələ lə'nətullah alə zalimin. Allahın lənəti olsun zalimlərə. Hud surəsi 18-ci ayə. Subhanallah. Ona görə də insan heç zaman uca Allahın rəhmətindən ümidini üzməz. Düşünün. Baxın, o zaman insan Allahın rəhmətindən ümid bəsləyəcək. Allah da deyəndə ki, mən səni bağışladım, günahlarını örtdüm. Baxın, nə deyir? Hədisə gəlir. O zaman insan çaşqınlıq içərisində başqa günahlarını soruşur. Bilir günahları çoxdur. Hansı ki Allah da buyurur ki, o günahlarını örtdüm. Abu Zərdən gələn hədisdə deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem İnni lə ələmu əxirə əhlil cənnəti duxuləl əl-cənnə. Buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Mən ən son cənnətə girəni bilirəm kimdir. Kimlərdir? Cənnətə girənlərin vəsfi. Və ən son cəhənnəmdən çıxanı da bilirəm. Raculun yu'tə bihi yevməl qiyamə. Qiyamət günü onu gətirəcəklər. Fəyuqar ona belə deyiləcək. İ'rudu aleyhi siğara zunubihi. Onun balaca günahlarını ona göstərin. Varfa'u anhu kibaraha. Böyük günahlarını qaldırın, göstərməyin. Fətu'radu aleyhi siğar zunubi. O zaman balaca günahları ona göstəriləcək və deyiləcək ki, belə etmişdin, filan günü belə etmişdin, filan günü belə etmişdin. Deyəcək ki, bəli, ey Rəbbim, etmişdim, inkar edə bilməyəcək. O anda İnsan nədən qorxacaq? Böyük günahlarından ki, böyük günahları birdən onun önünə qoyurlar, ərz edilər. Və deyiləcək, İnnə ləkə məkənə kulli seyyid həsənə. Hər etdiyin günahın əvəzinə sənə savabın vardır. O zaman belə deyəcək, ey Rəbbim, qəd əmilt əşəə, amma elə bir günahlar etmişdim ki, onu bugün görmürəm, hansı ki, böyük günahları Allah örtüb. Peyğəmbərimiz bunu deyəndə deyir, güldü deyir. Hətta arxa dişləri, azı dişləri görsəndi. Yəni Allah günahları, böyük günahları örtüb deyir, onları görmürəm. Baxın deyir Allahın rəhmətinə. Əgər sənin öz hesaba çəkilməyini öz nəfsinə Allah həval etmiş olsaydı, nə deyəcəydin? Həlak oldum. Amma Allah deyir, mən bağışladım. Həmçin düşün deyir. Əgər sənin hesaba çəkilməyini Allah tərəfindən anana vermiş olsaydı, hansı ki ana sevgisi, ana rəhməti çox əcaibdir, böyüdür. Yəni, evladına qarşı şəfqət, sonsuz məhəbbət, hər zaman evladına qarşı simpatiya ana tərəfindən. Sən acı çəkməmişdən əvvəl ana acı çəkir. Sən yorulmamışdan əvvəl ana yorulur. Və cüzi bir şeylərə görə ana neynir? Hər zaman sənə görə, evladına görə qorxur. Və ya balaca bir şeyə görə görə səni çəkindirir. Diqqətli ol. Subhanallah. Çünki anadan başqa rəhimli heç kəs ola bilməz. Peyğəmbərimiz s.ə.v. Allahın rəhmətini, baxın, belə misal çəkir sahabələrə.
və Əl-Əziz, Əl-Ğaffar olan uca Allahın rəhmətini onlara vəsf eləyir bir hadisə ilə şahid olur. Hansı ki, düşün ki, o gün ki, qiyamət günü, qəriblərin titrəcəyi gün, gözlərin bərələcəyi gün nə qədər insanın Allahın rəhmətinə ehtiyacı olacaq və bunu Peyğəmbərimiz belə vəsf eləyir. Deyir ki, Ömər ibn Xattabdan gələn hədisdə, Qadimə alə Rasulullah, Peyğəmbərimizin yanına əsirlər gəldi. İçərisində bir qadın var idi. Qadın evladından ayrı düşmüşdü. Sonra evladını görəndə evladını sinəsinə basladı, bastı, sinəsinə, bağrına bastı, başladı onu süd verməyə. Yəni, göz yaş tökür. Peyğəmbərimiz deyir sahabələrə, deyir ki, bu ana deyir, evladını ateşə atar. Deyirlər ki, ya Rasulullah, əlbəttə evladını ateşə atmaz belə bir ana. Dedi ki, Peyğəmbərimiz s.ə.v, Allah Teala da sizlərə qarşı bu ananın evladına olan rəhimli olmasına, mərhəmətindən daha mərhəmətlidir. Lə iləhə illallah. Allah Teala bizlərə öz nəfsimizdən də rəhimlidir. Hətta Allah Teala bizlərə anamızdan da rəhimlidir. Həqiqi mənada bax, və rəhməti vəsəd kulli şey, rəhmətim hər şey əhatə etmişdir. Ərəf surəsi 156-cı ayə. Düşünün, deyir, atanın evladına qarşı, atanın anaların evladlarına qarşı mərhəmətli olması, elə bir rəhmət, mərhəmət ki, Allah da bunu insanların qəlbində verib. Bəzən də ananın rəhməti o qədər rəhmlidir ki, insanın qəlbi parçalanır. Ana qəlbi elədir ki, orada həsəd yox, kin yox. Subhanallah, lə iləh illallah. Bəzən də olur ki, Allah da insanın qəlbində el bir rəhmət verib ki, xeyir sevgisi verib ki, onun qəlbində ancaq sevgi var, rahat var. Qəzəb yox, nifrət yox. Ona qarşı yaxşılıq, pislik edənləri belə bağışlayır. Çünki bəzi qəlblər var ki, ağabbağdır, deyir. Çünki bütün bu qəlblər, deyir, bu qəlblərdə olan ananın qəlbində olan rəhmət, atanın qəlbində olan mərhəmət, Bəzi qəlblərdə olan ağ qəlblər vardır ki, insanların günahından keçər, əff edər, qəlbində kin, həsəd yox. Bütün bunlar hamısı nədir? Allahın bir yer üzərinə endirdiyi rəhmətindəndir ki, bir-birinə insanlar rəhm edirlər, mərhəmət bəsləyirlər. Amma nə deyir Peyğəmbərimiz? İnnə lilləhi miətə rəhmə. Allahın 100 rəhməti vardır, deyir. Ondan bir rəhmətini endirib, insanlar cinlər arasında, heyvanlar arasında, həşəratlar arasında, quşlar arasında bununla deyir, bir-birinə qarşı rəhəmli davranırlar. Hətta deyir, vəhşi deyir, heyvan belə evladını ayağının altına almaz, evladına qarşı rəhəmlidir, evladını parçalamaz, çünki onun evladıdır. Və Allah Teala deyir, 99 dənə rəhməti qiyamət günü mömin qullar üçün saxlayıb. Görün, Allah necə rəhm edəcək mömin qullarına. O qullar ki, Rəbbimizi tanıdırlar, namaz qıldılar, tohid üzərində oldular, haqq üzərində oldular, günahları olsa da bağışlama dilədilər. Görün, Rabbul Ələmin hansı mərhəmətdən qarşılayacaq bizləri inşallah. Əgər bir rəhməti endirib ki, bu rəhmətlə insanlar dəhşətə gəlirlər, vəhşi heyvanın balasına olan rəhməti, ananın evladına olan rəhməti, bəzi qəlblər olan rəhmət, bir miskin kasıb görəndə insanın qəlbi acıyır, qəlblərdə o rəhmət. Bütün bunlar hamısı Allahın yer üzərinə endirdiyi bir rəhmətinə irəli gəlir. Və 99-u rəhmətini hesab günü möminlər üçün saxlayıb. Və rəhməti vəsəd kullə şey, rəhmətim hər şeyi bürümüşdür, əhatə etmişdir. Ona görə möminsənsə sevin. Allah da görsəni hansı rəhməti ilə qiyamət günü gözləyəcək. Baxın, həmçinin deyir ki, Allahın rəhməti o qədər genişdir ki, o insan ki, öz nəfsinə zülm edib günahlarla heç zaman məyus olmasın. Əgər tövbə edərsə, Allah onun tövbəsini qəbul edər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm neyniyi buyurur? Əvvəlki ümmətlərdən birisi 99 nəfəri öldürür və sonra yer üzərində ən bilikli insandan soruşur və rahibi göstərirlər. Rahib ibadət edirdi, elmi yox idi. Dedi ki, Allah məni bağışlayar, tövbəmi qəbul edər, onu da öldürdü, yüzə tamamladı. Sonra deyir ki, bilən kimdir? Bir alimin yanına göndərdilər. Alimdən soruşdu ki, 100 insan öldürmüşəm, Allah məni bağışlayar, tövbəm var. Dedi, Allahın sənin aranına heç kimsə girə bilməz. Bu, əvvəlki ümmətlərdə olmuş bir hadisə. Sən get, filan yerdə yaşa. Sənin yaşadığın yer şər əhlidir ki, bu qədər insan öldürmüsən.
Get o yerə, orada salih insanlar yaşayır. Onlarla bərabər Allah ibadət elə. O pis yerinə, yaşadığın şəhərə qayıtma. Yolun ortasında ölüm mələyi gəldi, ölü canını aldı və sonra rəhmət mələkləri ilə əzab mələkləri deyib mübahisə elədilər. Rəhmət mələkləri ki, tövbə edərək gəlirdi. Əzab mələkləri deyir ki, bu qədər insan öldürüb xeyir etməyib. Və Allah təala aralarında hökm vermək üçün mələk göndərir Adəm. Adəm formasında, insan formasında. Deyir ki, ölçün deyir, hara daha yaxın idi. Ölçülər salihlərin yaşadığı şəhərə daha yaxın idi. Yəni, sid gürəklə çıxmışdı, yolda ölüm onu yaxaladı. Allahın tövbəsini deyir, qəbul etdi, deyir. Baxın, deyir, tövbə bu deməkdir. Subhanallah. Tövbə xoşbəxtlik deməkdir, səadət deməkdir. Hətta onun o salihlərin yaşadığı yerə bir qarış deyir, yaxınlaşdıran kim idi? Oca Allah əmr etdi yerə ki, yaxın ol deyə. Sid gürəklə çıxdı yola. Sən də sid gürəklə tövbə edərsənsə, Allah sənin bütün günahlarını silər. O mən yəməl suən, kim bir pis iş edərsə, abu yadlım nəfsəhu, öz nəfsən zülm edərsə, thumma yəstəğfirillə, sonra bağışlama diləyərsə, yəcidilləhə qafuran rəhimə, Allah bağışlayandır, deyir. Rəhimlidir. Həmd olsun Rəbbimizə ki, tövbə edənləri sevir. Və Allah yuridən yətub aleykum, Allah sizin tövbələrinizi qəbul etmək istəyir. Tövbə etməyini istəyir. Allah təala nəyə görə elçilər göndərib? Nəyə görə rəhmətinə niyə dəvət edib? Bizləri bağışlamaq üçün. Qalət rusluhum. Elçilər belə dedilər. Əfillə şəkkun. Allahda şək mi var? Onun ucalını qüdrətində. Fatiri səməvət vəl ard. Göyləri yerləri yaradan odur. Yəd'ukum. Allah sizi nəyə dəvət edir? Liyaghfirə ləkum. Günahlarınızı bağışlasın. Və yuaxirakum ilə əcəli müsəmmə. Möhlət çatana qədər sizə vaxt versin, ölümə qədər bu dünyada yaxşı işlər gör. Baxın, Allahın rəhmətidir, hər şeyi deyir, əhatə edib deyir, subhanallah. O zaman deyir, düşünün deyir, qəlbinlə hiss et bunu. Və rəhməti və sihət külləşi. Rəhmətim hər şeyi əhatə edib. Amma kimlərə yazacağım deyir, fəsəqtubu hə, lillədinə yəttəqun, Allahdan qorxanlar. Yəni, vacibləri yerinə yetirərlər, haramlardan çəkinərlər. Və yutunə zəkat, zəkatı verərlər, sədəqə verərlər. Vəllədinəhum bi ayətinə yu'minun, bizim ayələrimizə iman gətirərlər, axirətə iman gətirərlər. Rəhmətim deyir, bunlar üçündür, deyir. Yəni, ona görə də kim Allah rəhmətini istəyirsə, o zaman iman sahibi olmalıdır, təqva, yaxşı əməl etməlidir, namaz qılmalıdır, haramlardan çəkinməlidir, subhanallah. Baxın, deyir ki, bu ayə inmişdir. وَالَّذِينَ يُؤْتُونَ مَا أَتَوْ وَقُلُوبُهُمْ وَجِلَ O kəslər ki, Allahın onlara verdiyi ruzidən başqalarına verərlər, kasıbları əl tutarlar, amma qəlblərində bir qorxu var. Çünki onlar Allaha qayıdacaqlar. اُلَٰئِكَ يُسَارِعُونَ فِي الْخَيْرَاتِ O kəslər ki, xeyir işləri yarışırlar. وَهُمْ لَهَا سَابِقُونَ Xeyir işlə öndə gedənlərdir. Baxın. Ayşə anamız bu ayəni oxuyanda dedi ki, ey Allah Rəsul, o kəslərdir, içkişənlərdir, oğurluq edənlərdir ayədə gələnlər. Dedi, yox, ey Siddiqin qızı, o kəslər ki, oruç tuturlar, namaz qılırlar, sədəqə verirlər. Qəriblərində qorxu var ki, birdən Allah onların əməllərini qəbul etməz. Həmçin, yaxşı işlərdə yarışırlar. Subhanallah. İnsan yaxşı əməllərdə daimi yarışmalıdır. Yarış ki, Allah təala sənə bütün gözəl xeyir qapılarını açsın. Baxın, Allahın rəhməti nə qədər genişdir. Heç zaman insan deyir, Allahın rəhmətindən ümidini üzməz. Subhanallah. Bizim belə uca Rəbbimiz var. Həmd olsun Rəbbimizə. Həmd olsun ki, biz ona iman gətirənlərdənik. İnsan buna görə çox-çox neynəməlidir? Sevinməlidir. Subhanallah. Əgər sən iman əhlisənsə, Allah təala gör sənə nə qədər xeyirlər verib. Baxın, deyir ki, Qiyamət günü möminlərin halı necə olacaq? Yəvmən qiyamət günü çox gözəl bir gündür. O gün ki, mömin görəndə ki, mələklər onu gözləyir. Tətələqqahumul mələikə, mələklər onları qarşılayacaq. Həzə yəvmukumul ləzi kuntum tuadun. Səbəd olunan gözəl gün budur, deyəcək möminlərə. Sən də mömin ol, namaz qıl, ibadət elə. Subhanallah. O gün sevinəcək, mələklər necə qarşıladılar? Sevinclə qarşıladılar. Qiyamət günü çox gözəl bir gündür. O gün insan haykıracaq, qışqıracaq. Nədir? Əməl dəftərini
sağ tərəfindən veriləndə, hə, umuqrav kitabiyə qarşına çıxana, dostuna danışa, oxuyun kitabımızı, oxuyun mənim kitabımı, niyə? O deyir, razılıq içərisindədir, cənnətdədir, sağ tərəfdən verildi. Qiyamət günü gözəl gündür mümin üçün. Kafir qoxsun, fasik qoxsun. Qiyamət günü çox gözəl bir gündür deyir. O gün görəcəksən ki, sənin nəslin, evladların, valideynlərin, yaxınların səni gözləyirlər. Sənin sevincinə qatılmaq istəyirlər. Və əlhaqnə bihim zürriyyətəhum. Altı buyur ki, onun nəslini də ona qovuşdurarıq. Qiyamət günü nə gözəl bir gündür. Deyir ki, qiyamət günü o qədər gözəl gündür ki, o gün ki, sən deyir, təqva sahiblərindən, yəni, İbadət edənlərlə bərabərdir, gedəcəksən və öndə də Rasulullah sallallahu aleyhi ve sellem dayanır. Bax, nə deyir? Lə yuxzillahu nəbiyyə. Allah təala peyğəmbəri və ona iman gətirənləri məyus etməz. Nuruhum yəsə beynə eydihim. Nurlar da onların önündə gedəcəkdir. Sağında, solunda gedəcəkdir nurları. O qaranlıq çökəndə. Yəquluna, onlar belə deyəcəklər, Rabbənə ətmim lənə nuruna, ey Rəbbimiz, bizim nurumuzu kamil eylə, vaqfirlənə, günahlarımızı bağışla, sən hər şeyə qadirsən. Qiyamət günü çox gözəl bir gündür. O gün deyir, düşün, bu çağırışıdır eşidəndə. Udxulul cənnətə əntum və əzvacikum tuhbarun. Sən və həyat yoldaşlarınızla bərabər cənnətə daxil olun. Əbədi cənnətə daxil olun, deyir. Subhanallah. O gün bu nidanı eşidəndə deyil. Qiyamət günü çox gözəl bir gündür ki, o gün sevincini gizlədə bilməyəcəksən. Və düşün, sənin o cənnətdə Rasulullah yoldaşın, o peyğəmbərlər, Musa, İsa, Nuh əleyhissalam, İbrahim əleyhissalam, peyğəmbərin sahabələri, əhl-i beyti, ulaikə məəllədin ənəəməllah aleyhim. O kəs deyir, Allahın nemət verdiyinlərlə bərabər olacaq cənnətdə. Peyğəmbərlər, siddiqlər, şəhidlər, salihlər nə gözəldir deyir onlara yoldaş olmaq. Qiyamət günü gözəl bir gündür. Subhanallah. O zaman nədir? Düşün. Əfəmən vəədnəu vəədən həsənə. O kəsə ki, gözəl vəəd verdi. Fəhvə müləqi, fəhvə ləqi. O mütlə o vəədinə çatacaq. Neydi vəədi? Cənnəti qazanmaq. Subhanallah. Ona görə nədir? Qiyamət günü çox gözəl bir gündür mömin üçün. Allah təala bizləri bu dərəcəyə nail olan qullarından eləsin. Uca Allah təala bizləri bağışlasın, şəhid olmağı nəsib eləsin. Bizləri Peyğəmbərimiz s.ə.v-in şəfaətə nail olan qullarından eləsin axirətdə. Peyğəmbərimizlə bərabər eyni Firdevs cənnətində olmağı nəsib eləsin. Allah təala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah da övladlarımızı salih qullarını eləsin, övladı olmayanlara salih övladlar versin. Allah Taala bu gözəl vətənimizi qorusun, əminamanlığımız, müstəqimiz daim olsun. Uca Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, ordumuza güc-qüvvət versin, əskərlərimiz, abidlərimiz qorusun. Uca Rəbbimiz, ölkə rəhbərimiz İlham Əliyev cənablarını qorusun, işlərinə müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Allah da sonumuzu gözəl eləsin, gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Amin.